mayonezin yoxluğu bugün Azərbaycan teleməkanında hiss olunur, xüsusilə də xəbər baxımından. Televiziya eksperti Qulu Məhərrəmli Talk TV-yə verdiyi müsahibəsində Aynəsin fəaliyyəti dayandırılana kimi indiki televiziyalardan daha fərqli və peşəkar informasiya yaydığını dedi. Lakin ekspert telekanalın yenidən açılacağına ümidsizdir. Aynəsi də bir mənalı qiymətləndirmək olmurdu. Çünki ondan da narazılıqlar var idi. Hətta Aynəs bağlananda o narazılıqların çoxu dilə gəldi. Amma bununla yanaşı mən hörmətli tamaşaçılarımızın belə deyək, fikrini hörmət eləyərək, yəni bunu deməliyəm ki, INS-in yoxluğu Azərbaycan televiziya məkanında bilinir. Birinci növbədə informasiya ilə bağlı. Hər halda INS bir informasiya televiziyası idi. O, cəmiyyətin məlumatlandırılmasında, bəzi nöqsanların tənqid olunmasında hər halda indiki televiziyalardan xeyli fərqli və biraz da kəskin özünü göstərə bilirdi. Məsələn, mən arzulayardım ki, INS yenidən efirə qayıtsın, amma belə indiki fantastik janrda da düşünmək biraz çətindir. Ekspert digər telekanalların INS-in yerini doldura bilməməsini qeyri-peşəkarlıqda və qorxaq informasiya siyasətində görür. Yəni, kanallarımız INS kimi hadisələrə, sosial problemlərə dərhal münasibət bildirməkdən və tənqid etməkdən çəkinir. Görünür, sonlarının INS kimi olacağından qorxurlar. Araz Xan, Vüsal Qarayev, Talk TV.